Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Tanrı sizi bərxudar və bəxtiyar eyləsin. İlham Əliyev göstəriş verdi, Əli Nağıyev hərəkətə keçdi. Fərid Salmanov adında öz agentlərini ortaya çıxartdılar. Güya ki, hər yerdə paylaşılan videolarla, Alyonanın videolarından Mehribanı şantaj eləyir, 5 milyon da pul istəyir. Eləmi bir neçə Avropadakı siyasi fəala da cinayətçi qaldırdılar. İndi də Mir Şahin ortaya düşübdü. Gəlin görün Qabil bunları necə nipraf çıxardacaq, subutlarla, faktlarla bunları necə böyük üstə qoyacağam. İndi bilin ki, mənim kanalıma bir gündə 60 dənə şikayət göndərməkdən mənim kanalımı haqsızlığa susmanı sildirmək istəyirdilər ki, Qabilin bu subutları itsin, batsın. Buyurun baxın. Güncülvari başa düşərsən özün. Hətta bu qədər eybəcərcəsinə qəşd edirlər. Amma gəlin baxaq, Mehman kimi göstərir. Kimdir bu qadın? Əlbəttə ki, qələmə verilən qadın deyil. İndi də gəlin o şəklin ikinci yarısını biz göstərək və qadının kim olduğunu bilək. Təbii ki, əxlaq qaydalarının yol verdiyi qədər. Hörmətli vətəndaşlarımızın diqqətinə bir sıra elektron ünvanları çatdırıram. Bu elektron ünvanlarda Anna Çetirikova adında bir qadının təsvirləri yayımlanır. Beləliklə, Mehman Hüseynov və başqa xislətdaşlarının Alena kimi təqdim etdiyi Anna Şvyakova əslində kim idi? Tərcümeyi halı Anna Sergeyevna Çetverikova-Şevyakova. Pasport nömrəsi 671 655. Değerli həmvətənlərim, değerli soydaşlarım, indi isə bu yayımlandı haçan? Bu yayımlandı Mart ayının 22'sində, yəni bugün Mart ayının 22'si 2026-cı ildə. Eləmi elə? Tam bundan ay yarım qabaq mən nə paylaşmışam? Özü də 3-4 dəfə yayım eləmişəm. Amma gəlin mən sizə birini göstərim. Değerli həmvətənlərim, buyurun baxın. Ala. Buyurun baxın, xahiş eləyirəm. 7 fevralda, 7 Şubat 128.999 nəfər baxıbdı. Buyurun baxın. Dostlar, qardaşlar, videonun adı nədir? Videonun adı nədir? Təcili Ukraynada Alyonaya oxşar qız axtarılır. Əliyev Odessaya əməliyyat qrupu göndəribdi. Ola bilər, əks tərəfdən tərsinə oxunsun. Amma buyurun baxın. Değerli həmvətənlərim, mənim kanalımın sahibi mən olduğuma görə ancaq bu videonu mən görə bilirəm. Çünki kanalım 5 gündən sonra açılacaq. Bir gündə 60 dənə şikayət göndəriblər ki, bu videonu xalq görməsin. Həqiqətlər buradadır. Değerli həmvətənlərim, Alyonaya oxşar qız axtarırlar demişdim 7 fevralda. Buyurun baxın. Buyurun baxın. Kod İnsanov'un kızı değil. Bu Alena Aliyeva Kod İnsanov'un kızı değil. Ona göre de Rus elitası, Azerbaycan elitası birbirine karşı bu meselede Ay, xəbərin varmı xəbərdən? Danışırsan, girib ora tövqə yiyə tövqə dönübsən. Əvir qulaq as görüm nə deyirəm sənə baxım. Ay, xəbərin varmı xəbərdən? Mən bilirsən Odessada canların, ciyərlərim var, bilirsən sana. Odessada İlham Əliyevin ailəsi, yəni ki Arzudan, Leyladan, nədir o, Anar Ələkbərov daxil, xüsusi xidmət orqanlarından hamısı gedib Odessaya. Hamısı gedib Odessaya neynəməyə? Alyonaya oxşayan qız axtarırlar oranın devlətindən və Sergeyi axtarırlar, onunla təzdən şəkilzat çəkdirsin ki, o Alyona o dövlət... Değerli həmvətənlərim, baxın, Alyonaya oxşayan qız axtarırlar. Dostlar, qardaşlar, mən bunu haçan demişdim sizlərə. Haçan demişdim sizlərə. Buyurun, baxın. değişmedi. Yine bütün efirlerde Alena Aliyeva danışılır. Onun geçmişi, onun hərəkətləri və s. Biz imkan verməməliyik ki, bu məsələ unudulsun. Ona göre de bu hafta 4. hissə gəlir. Abi o 4. hissə biraz sensasiyalı olmalıdır. Çünki buzqabat deyirik elə bil.
Baha, deyilən vətən, 4-cü hissədən qabaq dedim, ha, gediblər. Gediblər, əməliyyat qrupu gedib, Alyonaya oxşayan qız axtarırlar. Yadınızdadırmı dostlar? Mən, baxın. O Sergey nədir şəkili yayılan Sergey deməli tapılmalıdır. Yeni Alyonaya oxşayan qız adı da dəyişməlidir. Alyona edilməlidir ya Alena. O şəkillər təzələnən videolar zad eləməlidir. Azərbaycan blogeri niyə belə hərəkət edib? Bizim nə bilim özəl görüntümüzü niyə paylaşır? O mən onu məhkəməyə verəcəm. Nə bilim belə obraz. Biz hökumətin bütün planlarını pozacağıq. Bizim əlimizdə Alyonanın bütün pasportları, bank hesabları, şəkilləri, intim şəkillər, hər şey var. İlham Əliyev bunu unutmasın. Biz onun planlarını bilirik. Dəyərli vətənlərim, bir daha göstərirəm. Bir daha göstərirəm dostlar. Baxın, bu videonu mən çəkmişəm 7 Şubat. Baxın, 7 Şubat. 128.999 nəfər baxıbdı dostlar. Ala baxın dostlar, vallahi də billahi də baxın. Baxın 128.000. Buyurun baxın. Baxın. Bu videoya baxın, 7 Şubatda çəkmişik bunu. Sadəcə video 4 gündən sonra açılacaq. Yəni bu video ortaya çıxmasın deyə, bu həqiqətlər ortaya çıxmasın deyə. Çünki Ukraynaya gedən əməliyyat qruplarını biz ortaya çıxartmışdıq. Mən bilirdim, dostlarım kömək elədi bunları mənə. Şəxsən mənim Ukraynadakı dostlarıma belə əməliyyat qrupu xahiş eləyib ki, Alyonaya oxşayan qız tapın. Sizə, bax bugün 23-dür artıq. 23-ü axşam mən sizə subutlarla adam qoşacam canlı yayıma. Bir daha sizə subut eləyəcəyəm ki, şəxsən mənim adamlarıma belə müraciət eləyiblər ki, Alyonaya oxşayan qız lazımdır bizə, qız taxtarırıq. Onun üçün bələdiyyə, pasport, stol, hər yerə müraciət eləyiblər. Axırı ki, Alyonaya oxşayan bu qızı tapıblar. Və onun Instagram səhifələrini, adını, zadını ortaya qoyurlar ki, Mehman Hüseynovun göstərdiyi qız Alyona deyil, bax o qızdır. Subut kimi deyirəm, baxın, mən görün haçan yayınlamışam. Bir ay yarım bundan qabaq, bax, İlham Əliyev Alyonaya oxşayan qız axtarmaq üçün əməliyyat qrupu göndərdi Ukraynaya. 7 fevral, baxın dəyərli həmvətənlərim. İndi mən həmən adamları da qoşacağam axşam canlı yayıma. Biz haqlıyıq, vallahi də, billahi də haqlıyıq. İndi 99 dənə, deyək ki 100 dənə Alyonanın şəkili, videosu yayımlanıb. Onun birinin ucundan tutublar ki, güya ki hamısını yalan çıxarsınlar. O video var, hansı ki deyirlər ki bu şəkilin videosu da var, bu Alyona deyil. Bu, bax bu qızdır. Onun sifəti başqa cürədir. Alyonadan 10 yaş balacadır. Burasında xal var, özdə Zavatskoy xal var. Yəni, dostlar, əziz həmvətənlərim, sizi aldadırlar dostlar. Alyona əxlaqsızın biridir, İlhamın gəlinidir, uşağının biri Azərdəndir, birinci ərindən yekə evladı var, sonuncu uşaq da İlham Əliyevdəndir. Vəssalam, qutardı getdi. Biz nəsə bilməsək yayımlamarıq, subutları da qoydum. İndi bilin ki, mənim bir gündə haqsızlığa susmanı 60 şikayətdən bağlatdıranlar, bax bu 3 dənə bu videodan var. Əməliyyat qrupu gedib Ukraynaya. Bunu açıqlayırıq deyə mənim kanalımı bağlamaq istədilər, yerli dibli. Şükür Allaha ki, mən bunu ortaya çıxartdım. İndi bilin ki, biz haqlıyıq. Əli Nağıyev, Mirşahinlər haqsızdılar. Bir daha İlham Əliyevin gəlinin necə deyəm, əxlaqsız olduğunu, müzakirə obyekti olduğunu ortaya qoydular. Vaxt var idi, xalqın ailəsini, qız gəlinlərini, xoşqədəmlər, azərtaşlar ortaya qoyub xalqın ailəsini müzakirə obyektinə çevirirdi. İndi İlham Əliyevin ailəsini müzakirə obyektinə çevirirlər. Edərlər zamanıdır. İndi İlham Əliyev Bakıda rahat yata bilmir. İndi İlham Əliyev Avropada rahat gəzə bilmir. İndi İlham Əliyev cəmaatın ailəsinin kasetini yayımlayırdı müxalifətin. İndi öz ailəsinin kasetlərini yayımlayırlar. Edərlər zamanıdır İlham Əliyev. Sənə dünyanın kaç bucaq olduğunu göstərəcəyik. Hər biriniz paylaşın ki, haqlı olduğumuzu bütün xalq cahan görsün.